Axşamınız xeyir olsun kanal 13 izləyiciləri. Xalqla bir arada proqramının bazar günü efir vaxtı ilə sizin qarşınızdayıq. Hörmətli izləyicilərimiz yayımımıza keçməmişdən öncə yayımı maksimum bəyənməyinizi, paylaşmağınızı və kanalımıza abunə olmağınızı sizdən xahiş edirik. Hörmətli izləyicilərimiz, bildiyiniz kimi regionda vəziyyət gərgin olmaqda qalır və hər zamanki kimi Quzey Azərbaycan olaraq bizi hər zaman maraqlandıran bizim güneyimizdə olan soydaşlarımızın da tərkibində yaşadığı İran adlanan dövlətin regionda baş verən proseslərə hansı cürə müdaxilə eləyəcəyi və hər fürsətdə Azərbaycanla bağlı, Azərbaycan türkləri ilə bağlı hansı addımlarını atacağı bizi maraqlandırır, maraq doğurur və analizlərimizi etməkdəyik. Dəyərli izləyicilərimiz, bugün bizim qonağımız Güneyli Fəal jurnalist Cavad İsmail Bəyli olacaq. Xoş gördük Cavad Bəy sizi bizim studiyamızda. Eşidirsiniz bizi? Bəli, Ruslan Bəy, təşəkkür edirəm. Tamaşaçılarınızı da salamlayıram. Var olun, sağ olun. Buyurun lütfən. Çox sağ olun. Hörmətli izləyicilərimiz, mən üzrlü sayın qeyd etməyi unutdum. Həmçinin Cavad Bəy SM TV-nin də rəhbəridir. Bir layihədir SM TV və Cavad Bəy də vaxtaşırı özünün YouTube və Facebook hesablarından gündəlik olaraq Güney Azərbaycanla bağlı görüşlərini, fikirlərini, Azərbaycan türklərini narahat edən məsələləri danışmaqla məşğuldur. Cavad Bey, mən girişi çox uzatmaq istəmədən bir çox maraqlı məqamlar var ki, bugün biz onlara mütləq dəyinəcəyik. İstər Türkiyənin bütün regionda və dünyada bu günləri Türk dövlətlərini, Türk millətlərini birləşdirmək cəhdini də əsas tutaraq İranın buna münasibətini vaxtaşırı da İranın daxilində olan qüvvələrin Türkiyəyə qarşı Azərbaycan türklərinə qarşı aqressiv sözlərini bəzən aşağılayıcı, çox vaxt təhqiramiz sözlərini də biz eşitməkdəyik. Regionda bugün qaynar proses əsasən Ukrayna ilə və Rusiya arasındadır. Günümüz Türkiyəsi çalışır ki, bu Ukrayna-Rusiya arasındakı gərginliyi səngitməyə çalışsın. Çünki Türkiyənin cənubunda da bir savaşlar gedir, istər Liviyada, istər Suriyada. Şərq tərəfində Ermənistan Qarabağda təxribatlar törətməyə cəhd edir. İndi şimalında da bir böyük bir müharibənin başlamasını görünür ki, istəmir. Və İrandan bir mesajlar gəlməkdədir. Sanki Qərbin son günlər açıqladığı məsələlərlə bağlı sanki İran da bu olası savaşda tərəf tutacaqmış kimi görünür və görünür ki o Rusiya tərəfini tutmaq fikrindədir. Mən istəyirəm ki elə məhz bu mövzudan başlayaq ki olası bir dünyanı təhdid edən bugün 3-cü cahan savaşı kimi qiymətləndirə biləcəyimiz olası bir savaşda İran hansı mövqeyini tutacaq və Güneyli Azərbaycan Mən səssizi eşitmədim, Ruslan bəy, axırıncı. Yəni demək istəyirəm ki, burada Bəli, təşəkkür edirəm. Güney Azərbaycanlıların, Güneyli fəallarımızın hər iki Güneydə bir dövlətin olmamasına baxmayaraq, hansı fikirdədirlər, nə düşünürlər bu hadisələr haqqında? Buyurun. Ruslan bəy, sağ olun, mən bir daha kanalın seyircilərini salamlayıram. Və təbii ki, siz də qeyd etdiniz, çox regional bir məsələdir və eyni zamanda həm də çox geniş bir mövzudur bu günlər, bu axşam yəni biz ona üzərində deyinmək istəyirik. Sizin sualınıza başlamaq istərdim ki, əgər belə başa düşdüm ki, Rusiya-Ukrayna arasında ki, hər hansı bir savaş baş verərsə, İranın tutumu, İranın mövqeyi nə ola bilər? Və buradan başlayaq. Mənə görə mən hesab edirəm ki, İran elə bir durumda deyil ki, hal-hazırda, Hər hansı bir, nəinki Rusiya, Ukrayna, o bölgədə, məntəqədə hər hansı bir savaş baş verərsə, ona qatılsın və yaxud ona mövqe tutsun. Bu bir qədər real görünmür, çünki iqtisadi baxımından da İran hal-hazırda çabalamaqdadır və sanksiyalar ki, ona qarşı Amerika tərəfindən, Avropa tərəfindən qoyulub. Onun üçün İran elə bir güc sahibi deyil, yəni açığı. Gələ net hansısa bir ölkənin tərəfində durur. Yəni, hərbi baxımdan. İran, məsələ, Rusiya ilə doğrudur. Müttəfiq də olmasa, yəni, yarım müttəfiq bir ölkə görünür.
Mən heç vaxt buna müttəfiq deməzdim. Çünki Rusiya məqsədi müxtəlif yollarla İranı çapmaq və bu işlə də Rusiya məşğuldur. Niyə qədər deyilənə görə mən hər zaman deyərdim ki, 150 milyard dolar nüvə proqramı ilə bağlı indiyə qədər İrandan pul alıb, amma mən bir mənbədən oxudum ki, bu 500 milyard civarındadır. Yəni son bu 25 il ərzində Rusiya İrandan nüvə istehsal edəcəksən deyə bu qədər İrandan pul alıb. Və onun üçün istər-istəməz Rusiyanın İranla bağlı maddi marağı hər şey üstələyir. Və əgər İran iki ölkə arasında, yəni Ukrayna və Rusiya arasında hər hansı bir tərəf tutarsa, o zaman təbii ki, siz də qeyd etdiniz, Rusiyanı daha çox dəstəkləyəcək və sual ola bilər ki, bu dəstək hansı formada ola bilər? Bu dəstək yalnız və yalnız media və propaganda xarakteri daşıya bilər. Ona görə ki, məsələn, bu da nə ola bilər? Sual ola bilər ki, hansı formada? Məsələn, əgər hər hansı bir savaş başlarsa, ki, ehtimal verirlər ki, haradasa 3-4 həftəyə bu savaş reallaşa bilər, ki, buna da deyilər ki, ayrıca. Amma hesab edək ki, bu savaş başladı və İranın sadəcə bir propaganda xarakterli, dediyim kimi, mediada bir işlər görə bilər. Və məsələn, nə edə bilər? O, təbii ki, Rusiya istəyəcək, əgər Rusiya Ukraynaya təcavüz edəcəksə, Rusiya istəyəcək ki, bu o qədər də geniş miqyasda mediada bu yer almasın və haradasa bunu bir növi kölgəyə aparsınlar. Və bu haldadır ki, İran gələcək, məsələn, tutalım, Amerikanın və yaxud hansısa qərb ölkələrinin bir yerdə, indi suda, dənizdə, quruda bir yerləri raketlə vuracaq, gündəmi məşğul eləyəcək. Və yaxud məsələn, elə bir iş görəcək ki, İsrail gəlib haradasa bir ya iki mərkəz İranın nüvə mərkəzlərini bir yerlərə bombalar töksün. Yəni, bu formada İran yardım eləyə bilər ki, Rusiyanın gələcəkdə o edəcək təcavüzü hələ bəlli deyil. Bu formada sadəcə İran buna yardım eləyə bilər. Eyni zamanda İranın axı o qədər də media gücü də yoxdur. Deyəsən ki, İran böyük bir media sahibidir və söz sahibidir, böyük bir kanalları var ki, dünya onu seyredir. Bu gücə də malik olmadığı üçün sadəcə onların, bunu ona görə deyirəm ki, İranın əlindən gələ biləcək, Rusiya dəstək verəcək, bundan başqa bir şey yoxdur. Çünki nə ora əskər göndərə bilər, nə silah göndərə bilər ki, ehtiyacı yoxdur. Ayrı bir formada, nə qonşu deyil ki, deyəsən ki, yaxın qonşusudur. Bu formada bir qədər, yəni mən hesab edirəm ki, bu real görünmür ki, İranın hər hansı bir bu gələcək möhtəməl savaşla bağlı ciddi bir rolu ola bilsin, Ruslan bəy. Təşəkkür edirəm Cavad bəy. Hörmətli izləyicilərimizə xatırlatmaq istəyirəm ki, Cavad bəy Güney Azərbaycanla bağlı hazırda İran adlanan dövlətin işğalında olan Güney Azərbaycanlı fəalımızdır, jurnalistdir və bugün çox müthiş məqamlara və çox maraqlı məqamlara dəyinəcək Cavad bəylə. Hələ ki, verilişimizin əvvəlindəyik, belə deyək, istişmə mərhələsindəyik. Ona görə də sizdən yayımın maksimum bəyənməyinizi, paylaşmağınızı xahiş edirik ki, daha çox insan bizim bu maraqlı müzakirələrimizə tanık ola bilsin. Cavad bəy, mənim növbəti sualım belədir ki, mən mətbuatdan da izlədim, bir qədər araşdırdım. Ciddi dövlət adamları da bu barədə açıqlamalar veriblər. Söhbət Amerika Birləşmiş Ştatlarının İranla bağlı çoxdankı sanksiyaları aktivləşdirmək qərar verilməsi haqqında mən bir neçə çıxışlar eşitmişəm. Sizcə bu neçə müddətdir ki, askıya alınmış bu sanksiya qərarlarının yenidən qüvvəyə minməyini gündəmə gətirməkdə Amerika Birləşmiş Ştatlarının məqsədi nə ola bilər? Yəni, bu məsələnin arxasında nə dayana bilər? Necə düşünürsünüz? Bəli. Bilirsiniz ki, 2015-ci ildə Prezident Obama dönəmində İranla Amerika arasında nüvə anlaşması oldu. 500-dəcə bir yəni adı ilə məşhurdur ki, orada
Çin, Rusya, Almanya, İngilistan, Fransa, hatta Amerika özü de birbaşa orada iştirak edirdi ve İran özü bu anlaşmanı nihayet ki elde ettiler. Ve anlaşmanın esas məzmunu bundan ibaret idi ki, İran ki uran zenginleştirir ve Qərb ölkələri başta Amerika olmaqla İsrail hesab edirlər ki, İranın məqsədi, hədəfi atom bomba əldə etməkdir və düz də təsbit ediblər. Eyni zamanda hesab edirlər ki, əgər İran bölgədə atom bomba əldə edərsə, digər ölkələrdə ona sahib olmalıdır. Məsələn, Səudiyyə Ərəbistan var, Türkiyə var, Misir var və bir çox ölkələr haqqı var ya İranın qarşısında bunlar atom bomba əldə etsinlər. Ona görə bu məsələni dayandırmaq üçün təbii ki, gəldilər, savaş yolunu yox, müzakirə yolunu seçdilər. Çünki onlar öncə əlbəttə əvvəl sanksiyalar tətbiq etdilər, İranı zəifləşdirdilər və hətta Xamenei'nin özünün dəfələrlə bu barədə çıxışları var ki, biz heç vaxt, heç zaman Amerika ilə müzakirə etməyəcək. Amma etdi, məcburiyyət qarşısında. İqtisadi sanksiyaların qabağında dözə bilmədilər və təslim oldular. Gəldi, etdi və anlaşma imzalandı. Bu anlaşmanı şübhəsiz ki, məzmunun biri bu idi ki, İran 3.7, yəni uran zənginləşdirilməsi ki var, o santrifujların hətta saylarına qədər, bunu gəldilər, məhdudlaşdırdılar ki, məsələn, 3.7-dən yuxarı zənginləşdirmə edə bilməzsə. Çünki ondan yuxarı gəlir yavaş-yavaş atom bombuna əldə etmək üçün kifayət qədər İrana imkan verir. Beləliklə də bu vasitə ilə də anlaşdılar, təhrimlər aradan qaldırıldı, İranın donmuş milyardlar dolar pulları İrana qaytarıldı. O pulları İran alandan həmən sonra bölgədə yenə də terror baş verdi. Yəni, o pullar qərar idi ki, hətta şərtlərin biri bu idi. Əvvəl Amerika dedi ki, gəl biz pulu sizə verməyək, paket surətində biz sizə elə bir işlər görək ki, millət üzə paylayır. Yəni, bu millətin də iqtisadi baxımından durumu yüksəlsin. İran bunu qəbul etmədi və nəhayət ki, donmuş milyardlar dolar pullarını geri qaytardılar. O da təbii ki, orada müxtəlif özünün təşkil etdiyi məntəqədə, İraqda, Suriyədə, Yəməndə və bəzi hətta Pakistanın özündə, Əfqanistanda qruplar ki, yaradıb, Hizbullah-ı Lobnan o pulları apardı, verdi ora və terror yenidən baş qaldırdı. Və nəhayət ki, Prezident Obama dövrü bitdikdən sonra məlum bir hadisədir ki, bunu hər kəs bilir, Prezident Trump gəldi bu anlaşmanı ləğv etdi. Bir imza ilə tamamilə ləğv etdi. Və ondan sonra 1500 sanksiya İrana qarşı tətbiq etdi. Ki, Xamenei'nin hətta özü də bu dəqiqə sanksiyalara məruz qalıb. Yəni, o pullarına əl vura bilməz, xaricdəki nəyi var, nə mülkü var, əl vura bilməz. Onunla bərabər Cumhurbaşqanı, parlamanın müəyyən üzvləri eyni halda bilirsiniz ki, Sipahi Qots terroristi bir təşkilat, hərbi qurum elan etdi. Onların da bütün İranın nəyi var xaricdə, hamısı dondurulu. $1 da oradan görə bilirlər. Və onun üçün bunlar təkrar məcburiyyət qarşısında gəldilər, zənginləşdirilməni qaldırdılar, 60-a çatdı. Təsəvvür edin, 3.7-dən gəldi 60% və bu birbaşa qısa bir zamanda atom bombuna nail olmaq anlamı və mənası budur. Sonra dönəm dəyişdi, Prezident Biden gəldi, yenidən müzakirələr gündəmə gəldi ki, bu dəqiqə Viyanada da cəryan edir. Əlbəttə, indi bu dəqiqə deyəndə hər kəs öz ölkəsinə geri dönüb məşvərət üçün, çünki zaman da çox daralıb, haradasa deyilənə görə bu məsələ gərək 3-4 həftəyə bitsin. Əks halda İran təkrar, çünki zənginləşdirməli davam edir və atom bombuna malik ola bilər. Və mən bunu da deyim ki, bayaqları mən dedim, Rusiya ilə bağlı İran nə işlər görə bilər ki, o kölgəyə salsın Rusiyanın təcavüzünü, yəni Ukraynaya təcavüzünü, elə biri də bu nüvə məsələsidir. Bir an elan edə bilər ki, artıq mən nüvə ölkəsiyəm. Və dünyanı, Avropanı, Amerikanı onunla məşğul edə bilər. Yəni, bu da istisna deyil. Nəhayət, Ruslan bəy, beləliklə də, indi
siz dediniz müəyyən sanksiyaları aktivləşdirib. Bu əksinədir. Prezident Biden bir əmr verdi. Müəyyən bir neçə sahədə, o cümlədən bilirsiniz, bilmirəm, yəni siz bilirsiniz ya yox, Ərak şəhərində orada su hövzəsi var ki, atom stansiyasında istifadə olunur. Onun sanksiyasını aradan qaldırıb, müəyyən elektrik sahəsində sanksiyaları aradan qaldırıb və eyni zamanda İranın nüvə silahı ilə bağlı, daha doğrusu nüvə silahı o mənada yox ki, atom bombuna istifadə etmək. Nüvə o anlamda ki, atom, o enerji sahəsində istifadələrin tədqiqat o təhrimini və yaxud sanksiyasını aradan qaldırdı. Təzə qaldırıb, iki gündür və İran da buna deyir ki, bu bizim üçün kifayət deyil və bəlli də deyil o icra olacaq, icra olunmayacaq. Çünki sanksiyalar ki, Prezident Trump zamanında İrana qarşı tətbiq edilib, bunların çox az bir halda Amerikanın Cumhurbaşqanının səlahiyyəti var, onları qaldıraq. Qalanları gərək kongrənin vasitəsilə, yəni kongresdə səs almalıdır. Və bəzilər var, mümkün deyil. Yəni onun qaldırılması ümumiyyətlə mümkün deyil. Onun üçün rəisi gəldi, bir açıqlama verdi. Bir iki üç həftə bundan öncə, təxminən üç həftə olar, gəldi bir açıqlama verdi. Dedi ki, biz Amerika ilə müzakirə edəcəyik. Çünki bilmirəm, siz bilirsiniz ya, yox, bu dəqiqə müzakirələr ki, gedir. Amerika birbaşa orada iştirak eləmir. İran qəbul etmədi. İran dedi ki, çünki Prezident Trump dövründə, zamanında onlar bərcam deyirlər. Yəni bu anlaşma, nüvə anlaşmasından Amerika xarici oldu. Artıq qayıda bilməz. Və biz niyabəti, yəni Avropa, Rusiya, Çin, yenə keçmişdəki o tim İranla müzakirə aparır. Və onlar Amerikaya gəlir, raport verir ki, vəziyyət durum necədir. Onun üçün, yəni birbaşa Amerika müzakirə etmir bu dəqiqə İranla. Və rəisi gəldi, dedi ki, biz Amerika ilə birbaşa o zaman müzakirə edəcəyik ki, Qasım Süleymanının onu terror edənlər ki, həman Trump-udur, onların mühakiməsi üçün, müzakirə özü onların mühakiməsi üçün və cəzalanması üçün biz Amerika ilə müzakirə edəcəyik. Və bunu deyəndən sonra İrana qarşı təzyiqlər şiddətləndi. Manevrlər, hərbi manevrlər başladı. Dənizdən, havadan. İsrail kəsinliklə, yəni artıq o mərkəzlər bombalanır deyə bəyanatlar verdi. Amerika elan elədi ki, yəni biz çarəsiz İsraillə bərabər bu işi görməliyik. Avropa, həmçinin Almanya, Fransa çox böyük təzyiqlər göstərdilər İrana. Və çox qısa bir zamanda rəisi gəldi, oturdu yenə kameraların qarşısında, dedi ki, biz müzakirəyə hazırıq. Amma şərtimiz budur ki, sanksiyalar tamamilə aradan qaldırılsın. Baxın, yəni İran bu formada bir meymun kimi qoyublar qabaqlarına, bu həqiqətdir. Yəni bu ölkəni oynadırlar. Əslində, məsələn, Amerika o gücdədir ki, çox qısa bir zamanda öz ittifaqı ilə birlikdə, bərabər, İsraillə bir yerdə, bir iki gündə İranın bütün o mərkəzlərini məhv eləyib dağıda bilərlər. Amma məsələ burasındadır ki, mən onu da əlavə edim ki, bu nüvə adı ilə davam edən müzakirələr təkcə İranın nüvə məsələsi müzakirə edilmir. Bölgədə, məntəqədə nələr baş verir, o müzakirə edilir. Və təbii ki, burada İrandan müəyyən, məsələn, Fransa, Almanya, özəlliklə yəni Avropa, İrandan bu sahədə Türkiyə əleyhinə, Azərbaycan əleyhinə, Türk dünyası əleyhinə çox böyük müzakirələr aparılır. Sadəcə bunların detallarını açmırlar, bunların detallarını demirlər. Çünki bu müzakirə nədir? Bir şey verirəm, bir şeylər alıram. Yəni, əgər mən sanksiyaları mən qaldırıramsa, sən də onun müqabilində bu işləri mənə görməlisən. İran belə bir vəziyyətdədir. Yəni, İran gecə gündüz fikri, zikri bundan ibarətdir ki, bu sanksiyalar qaldırsın. Çünki içəridə İranın daxilində iqtisadi vəziyyət elə bir böhran həddə çatıb ki, artıq yəni intiharları, təsəvvür eləyin ki, müəllim intihar edir. Universitet ustadları intihar edirlər. Pulsuzluqdan, maaşını ala bilmir, ailəsini keçindirə bilmir. Bir halda ki, bilirsiniz ki, yəni özlərinin bu, mən dünənləri dillə bağlı bir söhbətim var idi. Fars dili ilə bağlı Xamenei'nin o qədər ona önəm verməsi.
Ama indi belli olur ki, heç onların özlerinin evladları, yani hakimiyyətdə olan mollalar, o rifahda olan ölkəni çapanların, evladların heç birisi farsça danışmır. Hamısı xaricdə. Almanya'da Almanca, Kanada'da İngilizce, Amerika'da İngilizce. Yani bu formada bunlar... Sosyal şəbəkələrdə yayılır olan şəkilləri zaman zaman görünür. Təbii ki, yani Amerikanın özünün burada, Amerika özü dövlət səviyyəsində bir rəqəm verdi ki, 2000-dən çox onların evladları burada dərs oxuyur. Müəyyən ediblər, hətta bunların bankda nə qədər pulları var, nə qədər imkanları var. Onun için de, yani bu demokrasi deyilən, o mənada ki, kənardan baxılır demokrasi, yani demokrasinin de ağı çıxır. Eğer bir adamın, bir adam ki, onun atası cinayet edir, milleti ad saxlayır, onun her bir şeyini elinden alır. Heç olmasa onun evladının mövcud pullarını siz dondurun. Mövcud ki, haradan getirirsen, harada işleyibsen, bu yaşla, 18 yaşında mesela sende bir 1 milyon dolar haradandı? Bunun herhalde sormalıdır. Müəyyən, yani bir eləyə bilərlər en azından oradakı o yazıq bədbəxt eydam olunmuş, nə bilim, zindanda olan haqqı, hüququ yeyilən insanların ürəyinə bir sərin su döşsün. En azından bu işi görə bilərlər. Ama təəssüflər olsun ki, belə deyil. Çünki pul her yerde büyük rol oynayır. Təbii ki, bəllidir. Nəysə mən bu nüvə proqramı ilə bağlı sadəcə bunu da əlavə edə bilərəm ki, İsrail bu arada elan etdi ki, qətiyyətlə dedi ki, bu anlaşmanı pisləyir. Yəni bunlar anlaşma rəfəsindədir Amerika ilə İran. Və sanksiyaların bəzi sanksiyaların qaldırılmasının səbəbi. Yəni düşünürsünüz ki, əksinə sanksiyalar qüvvəyə minməsi yox, sanksiyaların götürülməsi gündəmdədir bu günləri. Bəli, sanksiyalar qaldırılır, tədricən qaldırılır. Mən dördünü dedim ki, bu dörd adlarını da çəkdim ki, hansı sahədə bunları qaldırdılar. Və təbii ki, İran da deyir ki, bu bizim üçün kifayət deyil. Amma İsrail bu arada öz etirazını bildirdi. Çünki ən önəmli məsələ İsraildir və bütün bu nüvə müzakirəsi İsraillə bağlıdır. Ona görə ki, İran elan edib ki, İsraili yer üzündən siləcək. Bunların videoyla səsləri var. Xameneyi də bu sözü deyib, Əhməd Nicad da bu sözü deyib, vaxtilə prezident olanda Xumeyni də bu sözü deyib. Amma özür istəyirəm, cavab verin. Həmin o Əhməd Nicad, sözünüzü yadınızdan çıxartmayın, balla kəsirəm sözünüzü. Həmin o Əhməd Nicad, bu yaxınlarda mən ona baxdım, Xameneyni şeytan adlandırırdı. Bəli, bəli. İndi gəlib müxalifətdədir, çünki bilirsiniz ona səlahiyyət vermədilər, Cumhurbaşqanlığına iştirak etmək istəyirdi. Bir çox səlahiyyətlərini əlindən aldılar, onun çox yaxın adamını, bilmirəm, qızının ərinin atası ki, bunlar bir yerdə işləyiblər, onları zindandadır. Yəni bunun əsas adamlarını Xameneyi zindana salıb və özünü də bir növ təcrid ediblər. Və çox güman bəlkə yaxınlarda barəsində, çünki elan etdilər ki, artıq Əhməd Nicadın danışığı, davranışı əmniyyəti məsələsidir və bu ümumilli İrana böyük zərbə vuracaq bir məsələdir. Ona görə indi onun həbsi ilə bağlı da hazırlıq gedir. Amma onu da deyim ki, bütün bunlara baxmayaraq Əhməd Nicadın İranda tərəfdarı var. Özəlliklə bu Sipahın içində ki, silahlı qüvvələrdir, tərəfdarları çoxdur. O mənada. Yəni bu da ayrı bir bəhsdir, mövzudur. Ruslan bəy, mən qayıdıram bu İsrail məsələsinə. İsrail elan edib ki, anlaşdın, anlaşmadın. Amerika'ya da İran'a da hər ikisinə elan etdi ki, istər anlaşın, istər anlaşmayın. Bunun İsrail olaraq bizə heç bir aidiyyəti yoxdur. Anlaşmanı pisləyirik dedi. Amma biz hər an, hər zaman İranın nüvə mərkəzlərini bombalayacağıq. Və artıq bir neçə gündür Suriyada, İraqda İranın mərkəzlərini müəyyən edirlər ki, vursunlar. Yəni, 100-100 bu anlaşma təbii ki, bozur ki, görünür, baş tutacaq. Müəyyən, yəni, razılıqlar əldə ediblər, əsas razılıqları. Və heç kim də bundan məmnun deyil. Nə İranda yaşayan oradakı insanlar, nə İsrail, nə də ki, bəzi ölkələr var hər halda, istər-istəməz İranın durumunu, İranın vəziyyətini bildiyi üçün çox güman ki, bu məsələ ilə bağlı, düzdür, bir Amerika olan yerdə hər hansı bir iradəli bir addım götürə bilməzlər.
Amerika iradəsi hər bir şey üstələyib. Hər halda İsrail dedi ki, bizim əlimiz qolumuz bu məsələdə açıq. İstədiyimiz zaman İranı vura bilərik. Təşəkkür edirəm Cavad bəy. Siz dostlar və xahiş edirik ki, yəni maksimum bəyənməyi paylaşmağı unutmayasınız. Cavad bəylə mövzumuzun müzakirəsi davam etməkdədir. Cavad bəy, siz səfaha toxundunuz. Bu İslam inqilabı keşikçiləri deyilər də bizim dilimizdə buna. Mən baxdım, bir qədər izlədim. Düzdür. İran o qədər pul ayırıb ki, bu xaricdə, o ətrafında olan dövlətlərin təsir dairəsinə salmaqdan ötəri, xüsusilə də Kuzey Azərbaycana o qədər pullar xərcləyib ki, burada İranla bağlı məlumatlara əl çatımlılıq kifayət qədər azdır. Çox nadir hallarda İranla bağlı gerçəkliklər mediaya rast gəlmək olur. Əslində, bu da faciəli bir məsələdir. Amma istənilən halda mən bu yaxınlarda bir məlumata rast gəldim ki, rəsmi bir məlumat idi. Sepahın 2021-ci ilə müqayisədə 2022-ci il üçün büdcəsi 250% artırılıb. İndi siz qeyd edirsiniz ki, İranda sosial-iqtisadi vəziyyət çox ağırdır. Hətta universitet müəllimləri belə intihar edirlər. Amma görünürdə olur ki, İran özünün silahlanmasına, o əli qana bulaşmış ki, o qurum var ki, sepah deyirlər. Onun büdcəsini 250%, təsəvvür edin, 250% qaldırıb. Mən istəyərdim ki, bir bu məsələ haqqında da biz toxunaq və danışaq. Bu doğrudur. Bilirsiniz ki, İran tarixi ilə yeni il, yəni hələ gəlməyib, başlamayıb. Mart ayında başlayır, Novruz bayramında. Və İran, yəni Hicri Şəmsi tarixi ilə hesablayır. Ona görə də qarşıdan gələn İran üçün yeni ildə bu büdcələr, o rəqəm ki, siz deyirsiniz, doğrudur. Ordunun özəlliklə, yəni inqilab keşikçiləri həmən sepah kimi də dünyada artıq tanınır. Sepahın büdcəsini artırdı. Və bu o anlamdadır ki, birbaşa artıq İran hərbiləşir. Onsuz da sipah idarə edir. İranda ola bilsin ki, bir 10 il, 15 il bundan öncə özəl sektorlar fəaliyyət göstərirdi. Məsələn, müəyyən şirkətlər, kənd təsərrüfatı sahəsində, sənaye, maşın sazı filan. Bunlar ama rəisi hakimiyyətə gələndən sonra və ki, özü bir sipahidir. Ona görə də rəisi başladı ilk addımı bütün İranda nə qədər bu icra hakimiyyəti başçıları, mer, o mühüm postların hamısını adi insanları oradan götürdü və hərbiçiləri qoydu. İran artıq İranı idarə edən hərbiçilərdir. Ona görə də və sepah hardasa bir 95%, yəni rahat 95% İranın iqtisadiyyatını əl alır. Bu formada və hətta siz təsəvvür eləyin ki, Cumhurbaşqanlığı, yəni o dövlətin özünün də müəyyən biznesləri var. Dünyanın bir çox ölkələrində də bu demək olar ki, belə bir strukturlar var. Və onu da sipaha icariyə verir. O anlamda, o mənada istər istəməz, yəni sipahın əsas büdcəsinin artırılması onun daha çox gələcəkdə ki, başlayıblar da əslində raketlə bağlıdır, balistik raketlərlə bağlıdır. Balistik raketlərin onun o səviyyəsini yüksətmək. Müzakirələrin biri budur. İranın dirəndiyi məsələlərdən biri budur. Ki, bu dəqiqə bunlar gecikir və bu müzakirədə anlaşa bilmirlər. Əsas hədəflərindən də biri həmin raketlərdir. Çünki İran bir zamanlar 500 kilometr vura biləcək raketlər əldə etmişdi. İndi bütün Avropanı vura biləcək əlində raketlər var və Amerika üzərində çalışır. O anlamı budur ki, bunun nüvə başlığı daşıya biləcək balistik raketlərdir bunlar. Və onun üçün hər halda buna görə müəyyən büdcələr lazımdır. Və bütün təhsil sistemindən, rabitə sistemlərindən, hər bir şeydən, yəni büdcələri kəsib, hətta pensiya və suğorta, hər yerdən büdcələri kəsib, gətirib sipahın büdcəsinə əlavə edib ki, bu işləri görə bilsin. Siz təsəvvür eləyin, məsələn, insanlar gəlir bir 30 il, 40 il əmək sərf edir,
çalışır və qocalıq pensiyasına çıxandan sonra hər halda o pensiya olmasa o bədbəxt o yazıqlar nə cür keçinə bilər? Və yaxud onun suğortası olmasa necə keçinə bilər? Bunların pulunu kəsib sifaha əlavə ediblər. Bugün səhər oxuyurdum verilişdən biraz öncə. İran öz qəzetləri yazmışdı. 90% pensiya çıxanların tibbi suğortası yoxdur. Yəni bu bir ölkə üçün faciədir. Yəni xəstələ yıxılır. Onun anlamı, mənası budur. Bu pullar hara gedir? Aman, çünki sanksiyalar var, hal-hazırda bir çox pullarını əldə edə bilmir. Çin hətta, Rusiya hətta, Cənubi Koreya, Japon, Hindistan, İraq, İrana pul vermir. Biznes ediblər, mal veriblər, mal alıblar, amma pullar dondurulub İrana qaytara bilmir. Onun üçün və bunlar millətin cibinə girir. Ordunu saxlamaq üçün, ordunu gəlişdirmək üçün, silahları gəlişdirmək üçün millətin cibindən oğurlayır, gedir o işləri görür. Məsələn, bir çox insanlar mənim əlaqəm var, danışırıb, deyir, mənə deyirlər, lütfən bu mövzuda danış, deyirəm, nə mövzu? Deyir ki, banka pul qoymuş, bu paramızı, pulumuzu götürə bilmirik. Öz pulumuzu deyir ki, edib orada götürə bilmirik. Dəyəri ilə hələ işimiz yox. Dolar dəyəri qalxır, tümənin dəyəri düşür, pulumuz məhdudlaşır, azalır, deyir, bu ayrı bir dəyər. Amma gedir göz pulumuzu götürək, vermirlər. Deyirlər ki, xəzanədə pul yox. Sanksiya var, gözləyin. Gedin Amerikanı lənətləyin. Bizdə günah yoxdur. Amerika sanksiya qoyub, ona görə də pul yox. O pullar yaxşı hara gedir? Həmən pullardır ki, bunlar istifadə edirlər, sipah, terror və müəyyən. Hər halda bunlar nəyi də itirsələr, o terror şəbəkələrini qoruyub saxlayırlar. Çünki bilirlər ki, sabahları İranda hər hansı bir ciddi bir problem yaransa, yəni millət kütləvi olaraq ayağa qalxsa, daxildəki qüvvələr ona yetməyəcək. Yetərsə də bir çox qüvvələr hər halda qayıdacaq öz millətin içinə. Çünki öz evladları da oradan göydən gəlməyiblər. O kimsə o xiyabana çıxanı ya qardaşıdır, ya atasıdır. Ona görə bunlar o xaricdəki qüvvəni o anlamda mənada saxlayırlar ki, məsələn, Həşt Şəbini. Misal üçün deyirəm, çünki İraqdır, özdə qardaşı 200 min ordudur, yaxındır. Qısa bir zamanda gətirir, tökür Tehranın küçələrinə, Təbrizin küçələrinə, milləti qırdırır. Baxın, o anlamda, yəni sizin dediyiniz əyalətlərin büdcəsindən kəsib, insanların cibindən kəsib orduya vermək, şübhəsiz ki, bu qısa bir zamanda işini görə bilər, amma uzun müddətli bu ciddi bir İran içində problemə çevrilə bilər. Sadəcə biz nəyə görə təəssüf eləyirik? Ona görə ki, Prezident Biden yıxılmış bir ölkəni, əzilmiş, dağılmış bir ölkəni ona yenidən ruh vermək, yenidən can vermək, onun pulunu, dondurulmuş pullarını qaytarmaq, onu yenidən o teröristi əməllərini gücləndirmək, bu bir qədər hər halda nə demokrasi baxımından, nə insanlıq baxımından, heç bir baxımından bu doğru və düzgün deyil. Və İsrail açıq net bir şəkildə də Amerikanın bu əməlinə görə yəni qınadı ki, doğru düzgün bir anlaşma əldə etmişsiniz. Bəli, təşəkkür edirəm Cavad bəy. Əziz dostlar, yayımı bəyənib paylaşmağı unutmuruq, çox xahiş edirik. Cavad bəy, indi siz bu faktları sadaladıqca mənim beynimdə bir təsəvvür canlanır. Necə ki, bu iki dəfə bilirsiniz də, bu Trump'ı öldürməklə bağlı İran dövlət səviyyəsində cizgi film çəkib, animasiya filmi. Bu animasiya filmini Trump'a qarşı çəkib, amma görünür ki, bu ağlın sahibləri Trump'ı öldürmək barədə animasiya çəkirsə, yəqin ki, indi bu Biden'in bu sanksiyaları yüngülləşdirilməsinə görə onu da düzdür, İranın nə qədər İslam'a aidiyyatı olmasa da özlərinin İslamına bir dost elan edə bilərlər. Yəni, mən bunlardan o ağlın sahiblərini mən onda gözləyirəm. Növbəti sualım belədir ki, sizə Cavad bəy, bu yaxınlarda bu Qocay Azərbaycanda olan bu İranın təbliğatçıları, Alovlu təbliğatçıları, İran aşiqləri, Cavad Zərifin bir müddət olmuşdu, bir ara olmuşdu ki, Cavad Zərifi az qala Henry Kissinger-lə, Churchill-lə eyni səviyyədə olan bir diplomat kimi təqdim eləməyə çalışırdılar ki, o böyük diplomatdır. Bu böyük dırnaq arasındakı bu böyük diplomatın bu yaxınlarda mən daha bir açıqlamasını oxudum. Demək, bu adam açıqlama verir ki, biz neçə milyard dollarsa dedi səhv eləmək, 30 milyard dollar dedi, nə qədər dedi,
ki biz pul vermişik sanksiyalardan yayılmaq üçün. O pul da bizdən aldılar, bizi aldatdılar. Təsəvvür edirsiniz, bu dövlət olaraq bunları aldadıblar, sanksiyalardan da yan keçə bilməyiblər. Bu barədə məlumatınız varsa, xahiş edirəm, bizimlə bölüşərsiniz, izləyicilərinizlə bölüşərsiniz. Onu Cavad Zərif özü də gizlətmədiyi, özü açıq bir şəkildə elan etdiyi, haradasa 34 milyard dolar, bəli, ki uçdu getdi və bütün bunların hamısının səbəbkarında Qasım Süleymanı kimi göstərdi. Onun 4 saatlik bir çıxışı var, bir müsahibəsi var, səsli müsahibəsi və dünya demək olar ki, BBC, Voice of America bir çox yaydılar, yəni bunu və Zərif ona görə hətta ciddi indinin özündə də təzyiq altındadır. Orada açıq şəkildə dedi ki, dedi, Qasım Süleymanı terrorla məşğuldur. Və indi Qasım Süleymanın tərəfdarları nə qədər deyir, desin. Amma bir ölkənin Xarici İşlər Naziri açıq şəkildə, net şəkildə elan edir ki, bu adam terrorla məşğuldur. Deyir, mən deyir, diplomasi baxımından gedirdim, danışırdım, düzürdüm, qoşurdum, Qasım Süleymanı vurub dağıdırdım. Qasım Süleymanı sərnişin, Zərif deyir bunu, sərnişin təyyarəsində partlayıcı maddələr Suriyaya aparılmış. Baxın, hər an böyük bir təhlükədir. Bəli. Və o sərnişinlərin heç birisində o minənlərin xəbəri yox. Ki, ambar, təyyarənin altındakı o ambar yük məkanı doludur partlayıcı maddə ilə. Və ona görə deyir ki, yəni, arada əlbəttə sonra bunu təzyiq göstərdilər, dedilər ki, diplomasi və təzyiq. Bu özü bizə çox köməklədi, əlbəttə onu təzyiqdən sonra. Ona çoxlu, hatta Xameneyi özü o adama gəldi, açıqlama verdi onun əleyhinə, yəni Cavad Zərifin əleyhinə. Mən deməzdim, Cavad Zərif özü də hər hansı bir böyük bir diplomatdır, filandır. Elə də deyil, yəni bunlar sadəcə böyük, yekə daş götürürlər. Bacarsaydılar indiyə qədər o 43 ildən sonra məmləkət o günə düşməzdi. Deməli, bunlar bilmirlər, bacarmırlar, bunların işləri deyil. Amma Zərifin o açıqlaması şübhəsiz ki, bu bütün zehniyyəti dəyişdi. Bu adamlar ki, şübhəsi var idi ki, Qasım Süleymani, məsələn deyir ki, mən deyir İranın Xarici İşlər Naziri, səfirliyi mən seçməliyəm. Amma Qasım Süleymani təyin edildi. Kim hansı ölkəyə, kim səfir gedəcək? Mənim deyil, xəbərim yox idi. Bu işin, mənim icazəm yox idi. Sadəcə bir dekor kimi o ölkəyə, bu ölkəyə bir də nüvə anlaşmasında Prezident Obama zamanı getdilər, otdular anlaşmasında. Cavad Zərifin onda şübhəsiz ki, rol oldu. Çünki o özü də burada təhsil alıb, Amerikada təhsil alıb və o anlaşmanı, məlum anlaşmanı imzalaya bildi. O mənada daha bu bir qədər çox geniş bir mövzudur. Bunun 4 saatlik danışığında böyük faktlar var. Mən mövzumuz o deyil, zamanı onunla tutmaq istəmirəm. Çünki biz qərarda həm də bu Rusiya-Ukrayna söhbətini deyək ki, nələr baş verə bilər, nələr ola bilər. Əgər ayrı bir sualınız olmasa, o mövzuya da keçək. Əlbəttə, elə tam zamanıdır. Bizi kifayət qədər izləyici deyiz. Deyilmi? Minə yaxın izləyicimiz var münasibətlərində. İran. Mən sizi eşitmirəm, bilmirəm, Ruslan bəy sizi eşitmirəm, mənə səs gəlmir, sualınız aydın olmadı.
Ruslan Bey. Değerli izleyicilerimiz, bilmirəm. İndi eşidirəm sizi. Problem yarandı. Aha. Hə, buyurun, qaldığımız yerdən davam edək. Çox üzr istəyirik izleyicilərimizdən. Yayımız davam edək. Mən sizin sualınız müəyyən olmadı. Eşitmədim. Səsiniz gəlmirdi. Hə, üzr istəyirəm. Onda bir daha mən sualı təkrarlayayım ki, mən qeyd elədim ki, izləyicilərimiz yayımı bəyənməklərində olsunlar. Cavad bəy də mövcud Ukrayna və Rusiya krizinin fonunda İran rolunu geniş bir şərh edəcək. Söylədim ki, buyursun Cavad bəy, geniş şərhini dinləyək. Buyurun. Sağ olun. Bu verilişimizin əvvəlində də o məsələyə toxunduq ki, İranın rolu ilə bağlı. Amma mən istərdim ki, bu Rusiya və Ukrayna bu münaqişəsi ilə bağlı müəyyən söhbət edək. Əvvəla bu sual, bəlkə də bir çox bizim siyasilərimiz, təhlilçilərimiz bu barədə danışır, danışacaq da. Ola bilsin ki, mən də bəlkə müəyyən ayrı bir, necə deyirlər, aspektdən bu məsələyə yanaşdım. Əvvəla bu sual buradadır ki, Rusiya nədən, niyə Ukraynaya həmlə etmək istəyir, hücum etmək istəyir? Bu özü bir sualdır. Niyə Ukrayna Rusiyaya qarşı agresiv, onun da bir mövqeyi var? Təbii ki, bu gedir 2014-cü ilə o zamanki Kırım adaları Rusiya tərəfindən işğal olundu. Rusiya başda Putin olmaqla bu məsələni bunlar düşünməliydi, fikirləşməliydi. Çünki müəyyən mənada Rusiyada haqlar vermək olar. Çünki o da bir süper gücdür özü üçün, bölgədə, məntəqədə güclü bir dövlətdir. Ona görə də Rusiya deyir ki, bir çox o şərq blokuna aid olan ölkələr ki var. Məsələn deyir Polşa, Çek, Slovaki və yaxud Macaristan, Rumeniya, Bulqaristan. Bunlar deyir ki, həmən bizim blokdan ayrıldılar, getdilər, NATO üzvləri oldular ki, biz susduq, dinmədik. İndi NATO o ləşkərini, ordusunu çəkir Ukrayna tərəf. Və dirənir ki, biz buna icazə verməyəcəyik. Ona görə də, çünki Rusiya hesab edir ki, əgər NATO Rusiyanın torpaqlarına yaxınlaşarsa, istər-istəməz NATO harada getdi, orada o havadan, yerdən, göydən, sudan müdafiə sistemlərini quraşdırır və Rusiya hesab edir ki, biz bu formada mühasirəyə düşürük. Yəni, Rusiya olaraq bir təhlükə ilə üz-üzəyik qarşılaşırıq. Onun üçün Rusiyanın istəyi bundan ibarətdir ki, ilk növbədə, yəni Ukraynanı NATO-a üzv etməkdən vaz keçin. Çünki bu mənim qonşumdur. Çünki sizin burada olmanız məni rahatsız edir. Bu anlamda mən Rusiya şəxsən, yəni bir insan, bir məsələləri o necə deyərlər, seyr edən kimi haq veririk ki, çünki Amerika özü də bunu qəbul eləməz. Ki gəlib məsələn onun sərhəddində hər hansı bir böyük bir dövlət, bir super güc raketlərini yerləşdirsin. Adama deyərlər, xeyir olsun. Məqsədin nədir? Hədəfin nədir? O anlamda əgər Kırım adaları Rusiya o vaxt işğal etməsəydi, bu günlər Ukrayna Rusiya ilə bu formada davranmazdı. Onun üçün Ukrayna, onun Ukraynanın da haqqı var. NATO onu dəvət edir, qərb ölkələrini dəvət edir. Sadəcə məsələ burasındadır ki, ortada yəni bir həqiqət var. Aya, qərb ölkələri ki, bu qədər Ukrayna ilə bağlı açıqlama verir və hər gün Rusiyanı təhdid edir. Sabahları Rusiya ora girsə, nə ilə nəticələnəcək? Nə formalar Ukraynanın arxasın? Bəli? Bəli, yəni toxunması məqamdır ki, nə baş verəcək onda? Nə baş verəcək? Qərb nə formada Ukraynaya kömək edə biləcək? Qərbin, qərb bilirsiniz, qərb ən gözəli, ən doğrusu, ən düzgünü qərb ölkələri Rusiya ilə diplomatik dillə danışmalıdır. Təhdidlə yox. Bu günləri təhdid dillə danışırlar. Onu edəcək, bunu edəcək, filan edəcək və Rusiyada hər halda böyük bir dövlətdir. Rusiyanı təhrik edir Ukraynaya girməyə. Bunun açığı yəni bu formada görünür. Amma diplomatik dilləri işə salmaq, Putinlər oturub danışmaq, və yaxud Zelenski, Putin, nə bilim, hər hansı bir o yaxın dostlar oturub bu formada bu məsələni çözmək. Axı,
Qərb ölkələri bu işi ilə təkcə Ukraynanın işğalına təşviq etmir ki, sabahları Azərbaycan da işğal ola bilər. Ukrayna işğal olsa, mən buradan, bu sizin efirdən bu sözü deyirəm, bunu bizim seyircilərimiz diqqət eləsin. Əgər Rusiya Ukraynanı işğal edəcəksə, bütün Sovetdən ayrılmış cümhuriyyətlər hamısı işğal olunacaq. Çünki o şərait, çünki əsas Ukraynadır. Ən böyük məsələ Rusiyanın qarşısında Ukrayna. Qalanlarda onsuz da müəyyən ölkələrə girib. Ordusu var, ehtiyac yoxdur ordu çəkəyə, filan eləyə. Amma o Sovet dönəmini bərpa edəcək. Qərb ölkələri bu təhdid dili ilə danışanda oradakı insanları, oradakı ölkəni, oradakı durumu, oradakı vəziyyəti başa düşməlidir. Məsələn, qərb ölkələri Ukraynaya hücum olarsa, indi elan eləyir ki, 2000 filan yer əsgər göndərib, 1500 filan yer əsgər göndərib. Bunlar Rusiyanın ordusunun qabağında bir şey deyil, 1000 əsgər, 200 min əsgər. İndi əvvəl deyirdilər 75 min ordu töküb ora, indi olub 175 min. Çünki Rusiya hesablayır ki, 175 min ordu ilə Ukraynanı ala bilər. Bu, özlə Amerikanın özünün bu təhlilçiləri hesab edirlər ki, çox ehtimal fevral ayının ortalarında, bu bir qədər inandırıcı deyil, çünki fevral ayının ortalarında təxminən bir ay 10 gün qalıb, 10 gün, bir həftə 10 gün qalıb. Amma bir neçə həftə bu çəkə bilər, ona görə ki, oradakı havalar da bir qədər düşsün və Rusiya üçün də sərfəri olsun. O anlamda, o mənada hesab edirlər ki, haradasa 48 saata Kiyev sübut edəcək. Yəni, Zelenski bitəcək 48 saada. Hesab edirlər ki, haradasa 10 min Rus əsgər öləcək, 25 min Ukrayna əsgər öləcək, 50 min sivil insanlar öləcək, 5 milyon insan ölkəni tərk edəcək. Əsasən də bilirsiniz ki, orada sərhəd kimdir? Sərhəddə Rumeniyadır, Moldavdır, Qara Dənizdir ki, suva ki, gedə bilməyəcəklər. Əsas Polşadır. Gedə töküləcəklər ora. Yəni, bu böyük bir faciə məntəqədə baş verə biləcək. Ona görə Erdoğan, Prezident İlham Əliyev səfər elədi. Prezident Erdoğan səfər elədi. Yəni, bir işlər davam işlədim. Durdurmaq istəyir. Erdoğanın, yəni Türkiyənin tutumu da əvvələ durdurmaq istəyir. Bunun ayrı yolu yoxdur. Bunun burada ya savaşdır, ya da ki, diplomasi yoldur. Savaş böyük bir faciəyə gətirib çıxaracaq. Və mən bayaqlarda elan elədim. Burada İran heç bir iş görə bilməz, heç bir rol oynaya bilməz. Sadəcə o savaş zamanı bir propaganda xarakterli bir şeylər atacaq ki, dünyanın başını məşğul eləsin. Və İranın buna gücü var. Məsələn, dənizdə İranın, Amerikanın hər hansı bir gəmisinə hücum eləyə bilər. Raketlə vura bilər, Amerikanı məşğul elər. Rusiya da orada öz işini görə. İran bu rolu oynaya bilər. Və yaxud dedim, elan eləyə bilər ki, mən artıq nüvə ölkəsiyəm. Bu da bir böyük qalmaqala səbəb olacaq. Bütün dünyanın diqqəti gedəcək ora, Rusiya orada öz işini görəcək. Onun üçün bunun ən gözəl yolu, ən doğru düzgün yolu təbii ki, anlaşmadır. Ki, özləri birbaşa oturub, problem nədir, nə istəyirlər. Amma bütün bunlara rəğmən, mən bunu da deyim, Qərbin əli bağlı deyil. Yəni, mən bunları deyirəm ki, birinci növbədə daha düzgün yol budur. Amma ikinci, o biri mərhəliyə gələndə, Rusiyanın o qədər də əli qolu açıq deyil, nə istəyirsə onu eləsin. Qərb dövlətlərinin Rusiyaya qarşı vuracaq çox böyük zərbələr var. Yəni, bu sanksiyalar özü, bu sanksiya, düzdür, indi Rusiya bu sanksiya təcrübəsindən keçib, özü də deyir ki, biz də artıq buna adət eləmişik. Amma buna baxma. Bu uzun zaman, bir müddət davam gətirə bilər. Uzun zaman, indi siz baxın, görün, rubl haradan hara gəldi, düşdü bu son 2-3 həftənin içində. Və siz təsəvvür eləyin ki, əgər Avropa, Amerika eyni zamanda Birləşmiş Millətlər Təşkilatının özünün tətbiq etdiyi sanksiyalar Rusiyaya qarşı təcavüz üçün gündəmə gələrsə, bu Rusiyanın belin qıra bilər. Və məsələn, indi elan elədilər ki, Avropa bu günləri elan etdi ki, biz Rusiyadan qaz almayacaq. Onun yerinə alternativ olaraq Ərəb Əmirlikləri və Qatar. Qatar da açıq şəkildə, net bir şəkildə dedi ki, biz bu qədər, bu həcmdə qazı sizi qazla təmin edə bilmərik. Bu imkansız. Məsələn, bu tərəfi də var. İran özü
Ola bilsin. Yani bu anlaşma ki bu günləri baş tutulur. Üzr istəyirəm Cavad bəy, niyə deyirəm? Türkmenistanın paytaxtında bir görüş oldu. Orada bilirsiniz də Azərbaycan prezidenti bir marşın üzərində anlaşdılar. İran qazı və Türkmenistan qazı Azərbaycan üzərindən Avropaya nəql ediləcək və burada bir qədər də İranın Azərbaycanın asılılığı yaranır. Bax bunu da şərh edərkən çox xahiş edirəm nəzərə alasınız. İzləyicilərimiz üçün bu da maraqlı vardı. Yani bu Ruslan Bey, biz o kısa müddətli effektten danışırıq. Bu anlaşmalar uzun müddətli bir anlaşmadır. Hala bunun belli de değil, bu icra olacak, icra olmayacak. Çünkü bilirsiniz İran'ın her halde İran özü elə bir şəraitdə, elə bir vəziyyətdədir ki, stabil bir ölkə olmadığına göre ne ona Azerbaycan güvənə bilər, ne Türkmenistan, ne hatta Rusya özü de buna güvənmir. Çünkü belli değil. Baxın, getdi reisi məsələn Rusiyada Putin tərəfindən o formada təhqir olundu ki, yaxınına belə buraxmadı. Haradasa bir 12 metr fasilə ilə o hatta ondan öncə getdi oturdu öz masasında. Qonaqdı da gözləməli ki, qonaq otursun. Nə olandan sonra hər halda bu doğru və düzgün bir davranış anlaşma deyildi. Ondan sonra o qaydandan sonra orada gördü ki, gəlir çıxır, atdı cənavazın yerə başladı namaz qılmağa. Burdaşlar da onu Fatih kimi ki, az qala Kremli fəth edib. Bəli, bəli, tamamilə. Yəni İslam qayda qanunlarına zidd bir hərəkət edib. Bu da ayrı bir məsələ. Mən bunu nəyə görə xatırlatdım? Onun üçün ki, rəisinin o formada qəbul olub sonra İrana qayıtdıqdan sonra İran gəldi Rusiyanın qarşısında acığına, bunu elan etmirlər, amma acığına gəldi, həmən birbaşa müzakirəni İran qaldırdı. Xameneyi ki, barbar bağırırdı ki, biz Amerika ilə heç vaxt müzakirə etməyəcəyik, net bir şəkildə. Dedi, qadağa qoymuşam. Amma gəldi, o tüpürdüyünü yaladı, bağışlayın, gəldi, dedi ki, biz müzakirəyə hazırıq. Ya, yalandan bir şərt də qoydu ki, ilk dəfə, yəni birinci sanksiyaları qaldırmalısınız. O mənada deyirəm ki, İran stabil bir ölkə deyil. Nə Rusiya üçün, nə Azərbaycan üçün, nə qərb dövlətlər üçün. Çünki İranı bu arada oynadırlar. Və İran sırf Putinin acığına bu ifadəni işlətdi. Ona görə də hətta bu anlaşmalar demək olar ki, yekunlaşır. Və mən hesab edirəm ki, bu razılaşma əldə eyni zamanda həm də olunacaq. O sizin qeyd etdiyiniz marşrut iqtisadi baxımdan təbii ki, bütün ölkələrin mənafeyi var. Azərbaycanın özünün mənafeyi var. Və Azərbaycan əgər Türkmenistanın, İranın qazını öz borusu ilə Avropaya çıxaracaqsa və oradan bir şeylər qazanacaqsa, şübhəsiz ki, bu Azərbaycanın xeyrinədir. Amma bunu da deyim ki, bizim Güney Azərbaycanda insanların çox, yəni onların narahatçılığına səbəb olub bu məsələ. Ki, bu marşrut haradasa bu Rəşt Ənzəli qismətindən gəlib keçdiyi üçün, Güney Azərbaycan torpağından keçmədiyi üçün orada böyük bir narazılıq yaranıb. Amma hesab edirəm ki, bu daha çox bir qədər bunu tədqiqata, mütaliyyə lazım ki, sərfəli nədir, o iş görülməlidir. Qərar deyil, məsələn, çünki bura Güney Azərbaycandır və mən bu qədər iqtisadi itki verim məhz bunu buradan keçirmək üçün. Bəlkə gələcək üçün çox önəmli ola bilər, amma İqtisadi baxımdan indiki şəraitdə, indiki vəziyyətdə ki, Azərbaycanın özünün də ehtiyacı var. Bilirsiniz, Qarabağda nə qədər xərclər qoyur, orada nə qədər savaş zamanı Azərbaycan hər halda büdcə sərf edir. İndoranın tikintisinə büdcə sərf edir və xoşbəxtlikdən ki, neftin qiyməti bu formada qalxır. Əlbəttə, bu onu da deyim ki, bizə çox ziyandı şəxsən mənim özümə. Çünki, məsələn, biz burada benzin qalonla gedir Amerikada. Bir qalon haradasa 3 litr, 4 litrdən bir azdır. Məsələn, haradasa bir qalon bir bakı dolduranda, maşının bir bakını dolduranda 28 dolar verdik, indi 60 dolar verdik. Ona görə ki, neft yuxarı getdiksə, burada belədir. Burada sabit qiymət yoxdur. Hər gün qiymət dəyişir Amerikada benzində. Çünki neft qiyməti yuxarı gedəndə bunlar da qaldırır. Aşağı düşəndə həmən salırlar aşağı. Yəni, bir dolar da düşsə, bunlar salırlar aşağı. Elə bir şey yoxdur sən. Sabit mənimdir, oturmuşam, bu qiymətə nə istəyirəm, onu satam. Burada elə bir şey yox. Ona görə də indi bu dəqiqə bizim özümüzə iqtisadi baxımdan çox-çox ziyandı. Amma hər halda biz bir neçə insanlarıq da belə burada götürəndə. Amma Azərbaycan üçün, dövlət üçün, oradakı insanlar üçün baxın görün nə qədər əlverişli və nə qədər Azərbaycan büdcəsinə o pullar gəlir. Bu baxımdan təbii ki, çox sevindiricidir.
Təşəkkür edirəm Cavad bəy. Mən istəyirəm ki, bir məsələyə də toxunaq. Bu əlbəttə siyasi tərəflərin biz müzakirə elədik. Bizi 1200-dən bir qədər adam izləməkdədir. Dostlardan xahiş edirik ki, yayımı bəyənsinlər, paylaşsınlar. Cavad bəy, sizin mən izləyirəm verilişləri. Şəxsən özüm çox yaxından izləyirəm və maraqlı mövzulara dəyinirsiniz. Sizin o son verilişlərinizin birində mən gördüm. Bizim güneyimizin traktor komandası var. Bu traktor komandasının bu Fars komandası ilə bir futbol maçında orada yetkililərdən bir nəfər əyləşibmiş və orada izləyicilərimizdən çox üzr istəyirəm. Farsların bizim, yəni türklərin ünvanına bilmirəm onu necə deyim, eşşək deyə-deyə hayqırtıları bir şuarlar var və o adam da orada ona gülürdü. O adamları sakitləşdirmək əvəzinə dəstəkləyirdi. Bu əlbəttə, İranın bizə münasibətini biz bilirdik, həmişə də bilmişik. Amma belə faktları da sadalamaqda, mənə elə gəlir ki, xatırlatmaqda fayda var. İslam pərdəsi altında bürünmüş, heç İslamın da xəbəri yoxdur. Bu rejimin zaman-zaman iç üzünü insanlarımız görsünlər, bilsinlər və onlara aldanmasınlar. Bu barədə istəyərdim və xüsusi olaraq da daha sonra dil məsələsinə də gələcəyik. Bəli, Ruslan bəy, İran bugünkü Molla hakimiyyəti irqçı bir hakimiyyətdir. Bunun üçün min bir sübutlar var. Mən səhərə qədər yəni oturub danışa bilərəm. Və o anlamda, o baxımda hər sahədə düzdə. Bu bir yerdə deyil. Təəssüflər olsun ki, bu idman mərkəzlərində də bunu çəkdilər. Doğrudur, o videonu mən özüm də illərdən yaymışam və o gündə 2 gündən qabaq da o videonu mən yaydım. Ki orada aparıcı, yəni adətən televizyon aparıcıları mikrofon əlində və o hər bir şeyə yönəldə bilir, hər bir şeyi. Təbii ki, onlar eyni zamanda həm də stadionun səsini kəsə bilirlər. İstəsələr, stadionun səsini kəsirlər və çox vaxtlarda bu işi görürlər. Məsələn, bizimkilər də farslarla əleyhinə şuarlar verir. Yəni, traktor tərəfdarları cavab olaraq, amma həmən mikrofonu kəsirlər. Sadəcə, farslar türklərə qarşı bu şuarları səsləndirəndə o aparıcı səsini dayandırır, başlayır özdə gülməyə. Yəni, anlam budur ki, xoşuna gəlir və yəni əla. Onlar da qışqırır, eşkək, eşkək. Təbriz timinə deyilir. Təbrizin timsalında türklərə o uzun qulaq deyilir. O Təbrizin timsalında. Baxışları budur. Və bu, məsələn, Avropada belə hallar olub. Məsələn, ağlardan birinə qara deyib, sən qarasan. Adam bilmirəm, iki zat məhrum etdilər. Nə qədər cərimə elədilər, Avropa kimi yerdə. Baxın, amma İranda, rəsmi İranın radio televizyonundan yayılır və satellite-la, yəni page-lə dünya baxır ona. Bir milləti təhqir edirlər və heç bir şey dəyişmir. Heç bir şey. Amma axı, tək bu deyil ki, bizim başımıza orada, yəni türklərin, ümumiyyətlə bizim deməyək də, qeyri-farsların başına hər oyun açırlar. Nə istəyirlər, necə istəyirlər, davranırlar. Nə mark, nə ad istəsən qoyurlar, verirlər. Yəni, yer-yerindən tərpənmir. Bir adam məsuliyyətə cəlb olunmur. Bir adam işindən azad edilmir. Bir fırça məsələsi var idi, məşhur. Bilmirəm, bizim bu Kanal 13 tamaşaçıları bilir ya yox. Tuvalet fırçasını bağışlayın. Tuvaletdəki o kasanı zibilləyəndi, yuanı məsələn bir türk teatrında səhnədə oynayırlar. Bir türkü danışa-danışa o səhnədə gedir bir hoteldə, o fırçanı götürür, ondan dişini yuyur. Yəni tuvaleti təmizləyən fırça ilə öz dişini yuyur. Siz baxın, məsələn, o nəyi göstərir? Deyir ki, bu adam... Baxın görün də, yəni bu adam eşşəkdir də, bu eşinə qanmır. Niyə o rolu farsa vermirsən? Niyə bir fars elə bir rolu oynamır? Və yaxud bir dənə türk gətirir həman səhnələrdə, bir dənə türk gəlib bu küçədə telefonu götürür, həkimlə danışır, nəysə sözünü deyə bilmir, yəni farsa danışa bilmir. Sözünü deyə bilmir, sonra bir onun yanında gəlir, dəstəyə əlindən alır, başlayır ondan danışmağa ki, söhbət eləyirlər, filan deyir ki, deyir, mən özüm həkiməm, mən bunun problemini həll edərəm. Bu da doktorla danışır. Sonra deyir ki,
sən nə doktorsan, deyir, axırda deyir ki, mən mal doktoruyam. Yəni, bir mal doktoru, bir türki müayinə eləmək istəyir. Yəni, sən malsan, heyvansan, türkə demək istəyir. Minlərlə Ruslan bəy bu formada bunlar sinemalarda, yəni kinolarda, və bu televiziyondan yayılır, dövlət televiziyondan yayılır. Bilirsiniz? Yəni, qeyri-farslara olan, özəlliklə Azərbaycana olan zülm bu farsların. Keçmişdə şah da dövründə də belə idi, molla dövründə də bir şey dəyişmir. Çünki düşüncə paniranistidir, düşüncə faşistdir düşüncəsidir. Və mən bunu hər zaman demişəm, yenə də deyirəm, sual ola bilər ki, yaxşı, niyə bu qədər bu insanlar əzib dağıdırlar? Ona görə ki, əzib dağıdırlar ki, bizi, Güney Azərbaycanı ki, bacarıblar. Bu şubiyyə dini adı altında bizləri savadsız, məktəbsiz və geri zəkalı kimi bir insanlar kimi saxlasınlar, bizdən istifadə eləsinlər. Savaş qabaqda gedirik. Qəmə vurmaqda qabaqdayıq. Zəncir sinə vurmaqda qabaqdayıq. Vətəni qorumaqda, saxlamaqda qabaqdayıq. Amma gedin əyalətlərin mucizəsinə baxın. İsfahan, Şiraz, Kirman və Fars əyalətləri. Ki, bunlar da Fars əyalətlərdir. Baxın, müqayisə edin Ərdəbil, Təbriz, Urmu və yaxud Həmədan, Zəncan əyalətlərinin mucizəsi ilə. Çox böyük fərqlər var. Ona görə ki, orada məsələn, çünki bir Fars təhsil alır, akademik də təhsil alır. Problem olanda gəlir, etiraz edir. Amma bir Azərbaycanlı öz etirazını edə bilmir, xiyabana, küçüyə çıxa bilmir. Çünki haqq hüququnu bilmir. Müəyyən o bilənlər var, teydad azdır. 5000, 2000, 1000 adam çıxır, vururlar, döyürlər, tuturlar, məhv edir. Biz 50 milyonuq. Və bizi eyni zamanda ona görə həm də bu geridə saxlayırlar, dilsiz, bu cür təhqir edirlər ki, biz Türk dünyasının arasındayıq. Əgər biz öz istiqlaliyyətimizi, yəni dilimiz ola, universitetimiz ola, məktəbimiz ola, haqq hüququmuzu bilək və biz haqqımızı ala bilək İrandan ki, bizim haqqımız istiqlaldır, müstəqil olmaq, bu o deməkdir ki, Türk dünyası azad olur. Daha biz kiticik, biz nə bilim, Zəngilan dalanı üzərində gedib dava açmağa və yaxud müzakirəyə ehtiyacımız olmayacaq. Çox rahat bir şəkildə bir tərəfi Türkiyə, o bir tərəfi də Azərbaycan və çıxır Türk dünyasına. Amma bunu qoymurlar. Çünki bu siyasət İranın öz siyasəti də deyil. Bu siyasət qərb ölkələrinin siyasətidir. Fransanın, nə bilim, və İngiltərənin bunların siyasətidir ki, bu mollaların vasitəsilə, keçmişdə şahın, İndi mollaların vasitəsilə bizi din adı ilə o formada geridə saxlayıblar. Bugün mən bu sözləri danışanda mənə çox hücum eləyənlər özümüzük. O manqurt özümüz. Bilmir, tariximiz yox. Öviyyətimiz bəlli deyil, kimliyimiz bəlli deyil. Elə qulağı yumub yeri gələndə Xumeyni də söhür, oturub məsələn Ərdəbildə və yaxud Təbrizdə və yaxud hər hansı bir Tehran türkləri fərq eləməz. Gözünü yumur, Xumeyni də söhür, Xamenəyini də söhür. Türkiyəni də söhür, Azərbaycanı da təhqir edir. Amma deyir ki, mən bu İranı əldən vermərəm. Axı, bu bilsə ki, o tarixini bilsə, keçmişini bilsə, kimliyini bilsə, bu formada danışmaz. Bu gəlib boş-boşuna bir şüubi rejimini müdafiə etməz, öz düşmənini müdafiə etməz. Qardaş Azərbaycanı, qardaş Türkiyəni ona hücum edir. Amma gəlir deyir ki, mən İranın bütövlüyünü mən saxlamalıyam. Biz İrana biz hakim olmalıyıq. Sən İrana hakim ola bilməzsən. Hansı şuurla sən İrana hakim olacaqsın? Hansı dillə, hansı səviyyə ilə, hansı savadla? Nə təhsilim var, nə məktəbim var. Mən qarışıq. Yəni, bərabər mən ayırmıram özümü. Özüm də öyle olacaq. Mənim hamımız beləyik. Bizim bu forma deyil. Onun üçün bizim Güney Azərbaycanın istiqlaliyyətinin gündəmə gəlməsinin zamanıdır. Güney Azərbaycan müstəqil olmalıdır. Çünki Güney Azərbaycan o Kürt deyil ki, və yaxud İrandakı ərəblər ya bəluçlar deyil. Güney Azərbaycanın bir dövləti var. Müstəqil Azərbaycan dövləti var. Hər zaman bunu deyirəm. Kadri var özünün. Akademiyası var. Müəllimləri var on millərlə. Hərbi sahəsində on millərlə. Hər sahədə, sənaye sahəsində, rabitə sahəsində gəlib düzüb, qoşub hər bir şey, yəni Azərbaycanın problemi olmayacaq, bizim problemimiz olmayacaq ki, hə,
biz bu işi gördük, savaştık, bu istiqlaliyyəti aldık. İndi məsələn Taliban kimi biz nə etməliyik? Məsələn Taliban gəldi, vurdu, dağıtdı, hakimiyyəti ələ keçirdi. Oradakı helikopteri atın dalına bağlayıb çəkirdilər. Sürə bilmir, yəni Amerikanın helikopterini qaldıra bilmirdilər. Amma Güney Azərbaycan belə olmayacaq. Güney Azərbaycanı dedim, Quzey Azərbaycanı var, onun kadrları var. O mənada Ruslan bəy, biz hesab edirəm ki, yəni bu Quzeydə də bu daha çox gündəmdə olmalıdır, Güney Azərbaycanın istiqlaliyyəti. Və biz daha çox bu məsələyə bundan sonra çox enerji qoymalıyıq. Onun üçün ki, biz bu təhqirlərlə başladıq ki, bu təhqirlərə artıq o zaman deyil, biz gələk deyək ki, məsələn, bizə niyə Zunqulaq deyirsiniz? Və yaxud məsələn, bizim niyə məktəbimizi vermirsiniz? Bizim niyə adlarımızı dəyişirsiniz? Nədən yeraltı sərvətlərimizi talan eləyib aparırsınız Fars əyalətlərinə? Onun zamanı deyil. Bu 15-20 il bundan qabaq biz bunları söhbət eləyirdik. Kim qulaq as? Kimdir cavab deyil? Heç bir şey olmadı. Nə Güney Azərbaycandan bir etiraz səsləri gəldi, nə dövlət bir cavab verdi, heç bir şey olmadı. Deməli, ən doğru və düzgün birbaşa o məqsəd ki, biz ona çatmaq istəyirik, elə birbaşa o məqsədə getməliyik. Güney Azərbaycanın istiqlaliyyəti. Bu qədər deyə bilər. Ruslan bəy, eşidirsiniz məni? Ruslan bəy, mən sizi eşitmirəm. Deyəsən Ruslan bəy, məndə problem var, bilmirəm. Hər halda bilmirəm, dostlar, məni eşidir ya eşitmir. Mən Ruslan bəyi eşidə bilmirəm. Əgər bilsəm ki, siz məni eşidirsiniz, mən davam edərəm özüm, ta onlar o texniki problemi həll edənə qədər. Kanal 13 efir otağında əgər əlaqə saxlamaq imkanı varsa, lütfən mənə bildirin ki, səs var. Mən davam edim. Hər halda, bilmirəm, yəni özümü mən burada efirdə görürəm, Ruslan bəyə təəssüflə eşitmirəm. Eşidilir, tamam, təşəkkür edirəm. Əbülfət bəy, sağ olun, təşəkkürlər, məni eşidirsiniz, amma mən Ruslan bəyə görmürəm, gördür, disconnect olub, ola desin ki, o da hər halda səs var, bəli. Sağ olun, təşəkkür edirəm Rıza bəy. Dəyər dostlar, siz Kanal 13-dəsiniz və mən bir daha sizləri salamlayıram, təşəkkür edirəm bu vaxta qədər bizi seyr etdiniz, dinlədiniz. Bölgə, məntəqədə nələr baş verir, onunla bağlı söhbət edirdik. Əsasən də Rusiya-Ukrayna münasibətləri ki, nələr ola bilər, nələr baş verə bilər. Və mən öz bilgilərimi təbii ki, müəyyən bir qismində olmuş olsa sizlərlə paylaşdım. Amma İrana deyindik, İrana toxunduq. Təbii ki, bu geniş mövzudur qarşımızda olan bir neçə həftədə. Çox bir şeylər üzə çıxacaq, bəlli olacaq. Amma mən total olaraq, yəni bunu demək istəyirəm ki, yığcam olaraq belə desək, bölgədə, məntəqədə nələr baş verir, o bölgə məntəqədəkilər həll etməlidir. Daha çox onlar, məsələn, bir-birini tanıyırlar. Məsələn, Ukrayna özü və yaxud, məsələn, Rusiya, Azərbaycan, Qırqızistan, Qazaqistan, Türkmənistan, Özbəkistan, Litviya, Latviya, Pribaltika ölkələri. Bunlar daha çox uzun müddət, bəlkə əsrlərlə bir yerdə yaşayıblar, öz dillərini daha çox yaxşı bilirlər. Bu anlamda, o mənada İlk ön növbədə sadəcə şərait yaratmaq lazımdır ki, bunlar özləri oturub müzakirələr etsinlər. Mən şəxsən yenə də deyirəm, qərb ölkələrinin Rusiya ilə bu sahədə təhdid dillə danışması Ukraynaya çox böyük baha başa gələ bilər.
Çünkü Rusya'nın karakterinde herhalde hanımız bilir. Onlar da ister istemez boş boşuna ait demirler onlara. Ve onlar da büyük tecrübeleri var. Mesela Ukrayna özü 885-ci ildə Kiyevdə Rus imperiyası qurulub. Yəni Rus imperiyasının təməli 885-ci il Kiyev şəhərində qoyulub. İndi Ukrayna Avro-Qərblə Rusiya arasında böyük bir körpüdür. Ukrayna həman Ukraynadır ki, Hitler kimi bir canını diz çökdürdü. Ukraynanın böyük rolu oldu. Yəni o anlamda hər halda Ukrayna çox böyük, belə mən deyə bilərdim ki, Rusiya üçün çox işlər görür. Və tarix, yəni bunun tarixləri də şübhəsiz ki, var. Və yaxud da Qara Dəniz üzərində gedilən savaş. Ruslan bəy, xoş gördü sizi. Bilmirəm, məni eşidirsiniz ya yox. Qara Dənizdəki məsələ, olay, dostlar. Bilirsiniz ki, Osmanlı Rusiyanı orada məğlub edib. Yəni bu tarixdir ki, yəqin bunu bizim tarixçilərimiz daha yaxşı bilər. Əlbəttə o zaman Osmanlıların arxasında müəyyən qərb ölkələri də dayanırdı. Rusiyanı məğlub etdi. İndi o Qara Dənizdə Türkiyədir, Ukraynadır, Rusiyadır, oranın sahibləridirlər. Bilirsiniz, ona görə də əgər hər hansı bir bunun dışında olanlar müxtəlif müəyyən ora necə deyirlər o atomu gəmilərlə və yaxud hər bir şeylə gəlmək orada manevri vermək, Çin olsun, hər bir ölkə olur olsun, istər-istəməz bu ölkələri rahatsız edər. Əgər sülhdən söhbət gedirsə, bu detallar nəzərə alınmalıdır, gəlməlidir. Onun üçün bu tarixi faktları nəzərə alaraq, Rusiya, Ukrayna özləri oturub bərabər birlikdə söhbət etməlidir. Azərbaycan, Qırğızistan, Qazaxıstan, Türkiyə vasitəsi kimi. Ona görə, indi bu, bilirsiniz, bloklaşma başladı. Məsələn, Qərb ölkələrinin Rusiya qarşı bu hərəkəti Çinlə Rusiyanı birləşdirdi, daha da yaxınlaşdırdı. Bu özü böyük bir problem gələcəkdə problemə çevrilə bilər. Bu amilləri, bu faktorları nəzərə almaq lazımdır. Əks təqdirdə, yəni kənardan komanda verib, çünki ölən oradakı Ukraynalılar olacaq, qırılan oradakı sivil insanlar, oradakı ordu onlar olacaq. Bunu nəzərə tutub bəyanatlar və yaxud hər hansı bir dəstəyi başqa bir formada Ukraynaya vermək olar. Ruslan bəy, bağışlayın. Siz əlbəttə, biz sizə nisbətdən gəncəyik. Siz peşəkar jurnalistsiniz. Sağ olun, efiri pozulmağa imkan vermədiniz. İzləyicilərimiz də üzrünü sayısınlar. İnternetimiz bizdə çox zəif olduğuna görə. Olur, belə şeylər olur, bəh. Bilmirəm, təsadüfdür mü, yoxsa nəsə deməyimiz xoşlarına gəlmədi. Hər halda bizdə sürətli internetdir və çox nadir hallarda belə hallar baş verir. Hər halda maraqlı bir hadisə idi. Mən sizə bir daha maraqlı və geniş şərhiniz üçün təşəkkür edirəm, Cavad bəy. İnşallah növbəti efir vaxtlarımızda yenidən digər başqa maraqlı mövzular ətrafında müzakirələrimizi mütləq devam etdirək. Sağ olun Ruslan bəy, mən də təşəkkür edirəm. Bir daha kanalın seyircilərini salamlayıram və təşəkkürümü bildirirəm ki, bu vaxta qədər bizimlə oldular. Bizim söhbətlərimizi, yəni müəyyən bilgilərimizi, təcrübələrimizi paylaşdıq, zaman sərf elədilər. Ona görə mən hər tək-təkini öz minnətdarlığımı bildirirəm və eyni zamanda sizə və kollektiv ki, arxada çalışırlar, zəhmət çəkirlər, teknik işçiləri hamısına çox sağ ol deyirəm. Sağ olun, var olun Cavad bəy, bir daha minnətdarım. Hələ, çox sağ olun. Dəyərli izləyicilərimiz, hörmətli kanal 13 izləyiciləri, 1 saat 15 dəqiqə ərzində sizin qarşınızda olduq. Çox kiçik olsa da texniki problemlər yaşadım mən. Ona görə də hər birindən ayrı-ayrıqda üzr istəyirəm. Sonda yenidən yayımı maksimum bəyənməyə, paylaşmağı və kanalımıza abunə olmağınızı, unutmamağınızı xarş edirəm. Sağ olun, salamatla qalın, bizimlə qalın. Görüşərik.